məanirə və biz istəyirik, inə ki, ən yaxşı köməkçi və müəyyən. Və sallallahu alaihi və səlliyyu nevə nabi və ali təhirin və lanatullah la daiməyn. İnəllahi ləlik ayyümmitə nəhməd və nəsəyino. Dedi ki, o kişi Hz. Rasulullahdan soruşdu ki, mən nə edim? E, i̇nsanlar da mənə sevsin. Hz. buyurdu ki, insanların əlində olanlardan özü və çəkinən ta insanlara baxdı. Səni sevsin. Ondan sonra başqa cəhətlərdə də deyiblər, məsəllər, eee məsləhət görüb və işlər ki, bu vasitə ilə də insanlar insana qarşı, hər bir şəxsə qarşı ya insanlar bir-birinə qarşı özlərində məhəbbət yarada bilərlər. Onlardan biri Əl-Ərəsalımdan gələn bir E, ə çalamdadır. Əl-Ələssalamın kiçik çalamlarının içərisində e, bu məsələyə həzrət işarə edib ki, bir Əl-İhsan muhabbətun. İhsan öz muhabbət, yəni ihsan deyəndə e, yəni yemək içmək birinci növbədə deyil, bəlkə də axırıncıdır. E, yaxşılıq eləmək ümumiyyətlə hər hansı bir formada, yəni insanın ehtiyacını ödəmək, insanın dərdinə şərik olmaq, insana hər hansı bir sahədə kömək eləmək tək bu maddi sahədir. E, i̇nsana mənəvi sahələrdə kömək eləməli. Çox çox artıq da Allah yanında ona mənəvi sahələrdə, maddi sahələrdə kömək eləməli. Çünki maddiyat ancaq dünyaya bağlıdır, amma mənəviyat həm dünyaya bağlıdır, həm axirət bağlıdır. Ola bilər bir gün sən birinə bir dənə çörək verəsən, yeyə, bir gecə rahat yata ambassan birinə bir kəlmə öyrədəsən bütün axirət boyu rahat qala. O ondan çox son üstün olar. Çünki ona görə də ehsan kəlməsinin mənası çox genişdir, çox böyükdür. Əleyhissəlamu deyir, insanın insana qarşı ehsanı onun məhəbbətidir. Biz sevgidən, məhəbbətdən danışırıq. Bu, sual verəndə Hz. Rəsulullah-a <coughs> insanların məhəbbətinin cəlb olunması və onun qazanmasının sualım verdi. Alehə salam deyir ki, Alehə sənin məhəbbətin, ehsan elə özü məhəbbətdir. Yəni istəyirsən insanların məhəbbətini qazan, insanların fikrin və bizə deyirlər, ə, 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 xəyalın, o saf niyyətin özə tərəf döndürərsən, onda onlara nənə yaxşılıq elə gələn. El insanu abdüləhsan. Sura azraf üçün insan ehsanın quludur. İnsan ehsanın yaxşılığının quludur. Əl-İhsanı yəstarbül insana. İhsan insanı özünün bəndəçiliyinə gətirir. Əl-İhsanı yəstar gül insana. İhsan insanı insana qul edir. Və ondan da sonra azraf vurur ki, əhsin tas tarıqa. İhsan eləcəcə insanlar sənin qulun olsun. O qulu burada köləliyi mənasında deyil. Bizim o e, zehnimizdə olan qulluq mənasına deyr. Burada qulluq yəni insanın sənə qarşı eti, məhəbbəti bir formada əyib olsun, bir nəticəyə gəlsin, getsin tam şəkildə özün e, sənə qul hesab eləsin, yəni özün səni özünə böyük hesab eləsin, səni özünə e, rəhbər hesab eləsin. Gözünün yaxşılığın e, sənin əlində görsün. Həzrat vurur ki, ehsanla bocra İnsanları özvən yenirsən, qul eləyə bilərsən. Əhsinəllah, mən şeytə və kön əmirə. İstərsən e, dünyada böyünləri əmirli davası gedir, padşahlıq davası gedir dünyanın hər yerində. Ondan ötrə insanlar ac qalır, az insanlar susuz qalır, insanlar maddi problemlərin içində yaşayırlar. İnsanlar həyatlarını itirirlər, uşaqlar yetim qalır, arvadlar hərsiz qalır, analar övladsız qalır. O oh, hakimiyyətin üstündə ona görə ham onun davasını eləyir və bunun da nəticəsində ən böyük fəsadı bu dünya savaşında maddi dünya savaşının nəticəsində o mənəviyyat yaddan çıxıb insanların axirət yadlarından çıxıb axirətdən ötürü çalışmaları onun ən böyük ziyanı nədir axirətdə biz hiss eləyəcük. Aməlilə salaməçi bu qədər özünü öldürürsünüz. İnsanlara hakim olmaqdan ötrü, insanlara əmr olmaqdan ötrü onun zora ehtiyacı yoxdur. Onun güc tətbiq etməyə ehtiyacı yoxdur. Onu kiminsə acs susuz qoyub acını və öldürmək və yaxud zülm eləmək, zindan eləmək ehtiyacı yoxdur. İstərsən sən onun əmiri olasan, əhsən ilə onu ehsan edə. Əhsən ilə mənsət ta kön əmirə. Çimə istərsən eh, ehsan eləcən ta onun nəyi olasan, əmiri olasan əhsən elə musiqi təmlik e, təmlikə isə sən məsələn sənin qarşında günahkar olan adamı cəzalandırasan o cəza ilə ona nəsa başa salasan onu ehsan edə malik ol o da malik ol sonra onu ucra başlasan gəlsin sənin tam xidmətində sənin ixtiyarında sən də onunla yenə islah eləyinə biri birnə qarşı pisdir deyəndə O ibn Sallam da istisana pisdir elədir, dünyanı pisdir tutub gedəcək və pisliklərin də dünyada bu günə gəlib bu yerə çatmağı da elə ondan. Əli Risan -əl dedi ki, mən diri qalsam İbnul Cəmi bağışlayacağam və Allah mənə bağışlayanlardan yazsın. İstəyirsən, əgə məyar mülkiyyətdirsə, məyar yaxşılıqdırsa, sənə pislik yerliyənə nə edəcən, sən yaxşılıq edəcən. Ondan sonra əmrli və mülki edəcəksən onun üstünə. Amma başqaları da deyirlər, ya əli, bunlar ki sənə o qədər pisli yerə, sən niyə yaxşılığa versən? Bir də onlar pisliklərindən əl çəkmirlər. Mən niyə yaxşılığım ilə əl çəkəm? O onlar pisliklərinin öləsinə. Amma mən yaxşılığımı eləyəcəm. Yəni insanların sənlə rəftarı səni o insanların səviyyəsinə salmasın. O adama desən pis adamdır. Niyə görə? Çünki sənə qarşı pislik edir inzan da durub onunla müqabilə bir mislə dəsən ona qarşı pisli yerəsən sən də olursan onun payı. Bəs acığın gəldiyi bir dənə vəziyyətə özün öz əlünlə özü aparıb salırsan. Yaxşı? Özün öz əlünlə aparıb onu salırsan o vəziyyətdə və nəticədə də sabah qiyamət günündə oturanda Allah sənə deyəcək: "Sənin yaxşılığın pis adamı çəkib sənin səviyyəvə də yaxşı vəziyyətə niyə gətirmədi? səni o anba pis adamın pisliyi çəkdi, apardı, nə etdi? onun səviyyəsinə saldı. Sən ona yaxşılıq eləməyiliyi ilə onu yaxşı edə bilmədin. Amma o sənə pisliyi eləməyiliyi ilə səni pis elədi. O qiyamətdə olacaq buğun söz söhbəti ondan da keçəcəcək. Amma Əli Əleyhissalam onun yolum deyir. İstərsən yaxşılar çox olsun, yaxşılıqı çox elə. İstəyirsən pisliklər, pisliklər düzəlsin? Onda o pisliklərə qarşısən yoxşuluğu çox elə onu dönlər nenəcindən sən onda təsir qoy. O səndə təsir qoymaz. Bir ehsanı tömləklə qulub, Əleyhissalam deyir, istəyirsən insanların məhəbbətini qazanasan? Ehbil ehsanı tömləklə qulub, ehsanın vasitəsi ilə qəlblər nə olur? Ələ gəlir. Qəlblərə malik olmaq olur əhsan eləməyin. Hətta qeybət barəsində bir dənə hədis var. Qeybəti tərk eləməyin barəsində. Dirinsərsən insanlar sənsəni bədlə. Yerində heç kimin qeybətini eləmə. Mən tərəkəli qeybət, təfaqət, zəhərət, məhəbbətə u furqulub. Kim qeybəti tərk eləsə, onun məhəbbəti insanların qəlbində nə olacaq? Zahir olacaq. Qalbində oturacaq və üzə çıxacaq. Bir var bir məsələ qəlbidədir. Bir də var qalbdan üroza dəyirib zahirə oturub hamının qəlbində sənin insanların qəlbində olan sevinc, sevim, sevim məhəbbətün, sevğun üzə çıxıb sənin insanlar arasında sevğun ictimai bir sevgiyə çevrilib. Olursan nümunə, olursan ülugu və sən gedirsən, ardın zəmində insanlar aparırsan. Gedirsən, ardın yaxşı bir yol çəkirsən İnsanlar da o yola düşüb sənin arducan gəlir. Amma pisliyi elyənə pisliyi eləsən, sən də ikinci yolu salacaqsan arducan və özün üçün və öz arducan dəstə gətirəcəksən. Qiyamətin günündə də heç bir üzün heç birinə çöməyi ola bilməyəcək. Biləhsanı tus tərəq qurjəkab boyunlar ehsanın vasitəsi ilə e, nə olur? E, Qollağa çevrilir həmin insanın istəbədə hü ehsanın hazırca bucə nə qədər insanlar var ki, ehsanlar onları bəndiyə çevirib. Yaxşılıqlar onları bəndiyə çevirib. Mən kəsru ehsanuh kəsru xədəmuh və əvamuh. Arvizan da yenə nəzrət vurur ki, kimin yaxşılıqları çox olsa, onun köməyi çox olar. Onun xidmətçisi çox olar. İmam Səddad Əli ələssalam Eh Məhdiyinədən Məkkəyə gedəndə qoşulmuşdu bir dənə çarvana. Heç kim o çarvanda onu tanımırdı. Elə qoşulan gündən ta e neçə günlər yol getdilər bu çarvana qulluq edir. Yeməyənə su verirdi, nə bilim süfrəsini salırdı, süfrəsini yırtdı. Onun minicinə alıb bağlayırdı, qabağına yemin tökürdü, nə bilim heyvanına su verirdi falan məsələkən. Məkkəyə yolu Məkkəyə çatacaqda bir başqa çarvanla bir nəfər gəldi. E, tanıdı imamı soruşdu, bunlardan kimisə dedi, bir nəfərdir. E, elə əvvəldən qoşulub bizə xidmət edir, bizim işlərimizi görür. Elə də bizimçündə rahatdır dedi. Bilirsiz o kimdir? Dedilər, yox. Dedi onun e, bir adı, bir ləqəbi Səccaddır. Yəni həddindən artıq Allah yolunda səcdə edən. Yəni. Bir ləqəbi Zeynul Abidin idi bəndələriniz ibadət edənlərin zinəti. Yəni bir var adam ibadət edəyəndə abiddir. Bir də var abidin zinətidir. Dedi bunu Allah tərəfindən 2 dənə ləqəb verildi. Səddad və Zeynullah idi. Bu Əli ibn Hüseyn idi. Peyğəmbərin nəvəsidir. Yönürdü Nə Allahın bəndələrinə qulluq edirdi, xidmət edirdi. Ona görə də dualarımızın içərisində bu var ki, Allah bizi öz bəndələri üçün xeyr vasitəsi qərar vercinə. Bəndələr və mənim müəllimimdən xeyr vercinə. Bu insansın ən böyük şərəfli bir dənə iş və vəzifədir. İnsan özün bundan ötrü əziyyətə salmamalıdır ki, mən nə hər kə gəlim Allahın bəndələrinin əmiri olum. Yox, mən gəlim Allahın bəndələrinin xidmətçisi olum. Allahın bəndələrinin xidmətçisi olmaq Allah yanında Allahın bandaların əmiri olmaqdan çox çox üstündür. Əli əleyhissalam İbn Abbas deyir, o döyüşdə çarğın əhqabısı o e, paralanmışdı onu tikəndə ki, də o vaxt için ayaqqabısı, o da hələ həzrət Əli'nin ayaqqabısı, o da cırılıb həzrət onun nə dəyəri olar. İbn Abbas deyir ki, bu ayaqqabının nə qədər dəyəri var. İbn Abbas deyir ki, əslində onun heç bir dəyəri yoxdur. Səni heç, heç kim geyməz səndən başqa. Yer ann olsun Allahə ibn Abbas, sizə əmirliş, padşahlıq eləmək mənim nəzərimdə bu əhəq qabından da dəyərsiz. Ya başqa bir yerdə deyir, keçinin boyunu, burnunun suyundan da dəyərsizdir. Amma çünki burada Allahın bəndələrinə xidmət etməyə var, Allahın əmrini icra etməyə var, Allahın bəndələrinin çıxıb zəhannamdan beşdə getməsinə vasitə olmaq var. Ona görə mən buyururam. Və illə bu fətəhliğimin heç bir dəyəri yoxdur. Mən ehsana ilə nas istidama munhumul məhəbbə çim e, cəmata ehsan eləsə onların davamlı məhəbbətini qazana. Allah Taala bizi bəyəndiyi bəndələrdən qərar versin və salamun aleykum və rəhmətullah və bərəkətuh.